qoynunda müxtəlif millətlərin, müxtəlif etnosların, müxtəlif... Qumuqlar Qafqazda Azərbaycan türklərindən sonra say etibarilə ikinci ən böyük türk xalqıdır. Yaşadıqları ərazi Dağıstan, Çeçenistan və Osetiya-Alanya respublikalarını əhatə eləyir. Biz Azərbaycanda yaşayan qumuqlar tarixən özümüzü bu Azərbaycan dövlətinin bir parçası hiss eləmişik. Baxmayaraq ki, bizim əcdadlarımız Dağıstanda, Çeçenistanda, Balkariyada, Osetiyada yaşayırlar, amma biz burada öz vətənimizi tapmışıq. Sayları 500 mindən yuxarıdır. Onların 430 minə qədər civarı Dağıstan Respublikasında, 70 minə yaxını isə Osetiya və Çeçenistanda yaşamaqdadır. Şimali Qafqaz ərazisində 4 türk dilli xalq vardır. Bunlar Noqaylar, Balkarlar, Qaraçaylar və Kumuqlardır. Eyni zamanda Kumuqlara Rusiyanın müxtəlif bölgələrində, həmçinin Azərbaycan Respublikasında, Türkiyədə və bir sıra dövlətlərdə rast gəlmək mümkündür. Bizim eski zamanlardan merli, bizim adamlarımız, qumuqlar... Qumuqların tarixində lap qədim zamanlara nəzər saldıqda onların aya, günəşə, torpağa, suya sitayiş etdiyini görürük. Ayğa, qunyə, yıldızlara... Belə sitayişlər edərkən qumuqlar göylərdən torpaqlarına ruzi bərəkət diləyirdilər. Etiləyən zamanlar bolğan o zamanlarımız... Qumuqlar yaşayan ərazilər hələ 7-ci əsrdən etibarən Xəzər dövlətinin tərkibinə daxil edilib. Qumuqların daha çox Xəzər xaqanlığı ilə bağlayırlar. Çünki belə ki, Qumuq dilində istifadə olunan hal-hazırdakı bir çox sözlər də Xəzər xaqanlığı zamanında istifadə olunmuşdur. Buna biz Ərəb tarixçilərinin öz əlizmalarında rast gələ bilirik. Xarakterlər haqqında danışsaq Qumuqların, onlar biz bilirik ki, qıpçaq türkləridir və qıpçaq türkləri Oğuz türklərinə nisbətən daha tünd xasiyyətli olurlar. Amma təbii ki, eyni zamanda qonaqpərvər və emosional da olurlar. Məlum məsələdir onların yaşadığı ərazidir. Şimali Qafqaz və Azərbaycanda da kifayət qədər yaşayırlar və yaşadıqları bölgənin mədəniyyətini mənimsəməklə yanaşı, eyni zamanda öz türklüklərini də çox sıx bir şəkildə, möhkəm bir şəkildə qoruyub saxlayıblar. Tarixi baxımdan Qumuqların Xəzər xaqanlığından sonraki dönəmlərdə, yəni daha dəqiq desə 1578-ci ildə Qumuq bəyliyi qurulmuşdur və bu Qumuq bəyliyini idarə edənlər Altın Orda, yəni Qızıl Orda xanədanlığının nümayəndələri olmuşdur və bu xanlıq bu dövlətə Osmanlı səyyahı məşhur Övliya Çələbi bu bölgələrdə bulunmuş və Qumuq bəyliyini Qumuqistan və yaxud da Dağıstani Qumuq olaraq adlandırmışdır. Qumuqlar daha çox dağlıq olmayan bölgələrdə, yəni Aran bölgəsində, düz bölgələrdə yaşayırlar və orada yaşadıqlarına görə təbii olaraq əkinçilik və maldarlıqla məşğul olurlar. Şimali Qafqazın yerli xalqlarından olan Qumuq türklərinin etnik baxımından qıpçaq boylarından olmasını danışıq dillərinin qıpçaq dil qrupuna aid olması faktı da təsdiqləyir. Ana dilim türk dillərinin türlüsü. Xəzinə tolğan cavarlaydan nürlüsü, bu dünyada tillər vaya neçədir, arasında Qumuq dilim məni bir. Sadəcə olaraq mən kiçik bir şeir oxudum və siz hiss elədiniz ki, bu bizə yaxın və
doğma bir dildir. Yəni ki, kök etibarilə bu eyni dildir. Bəzi məlumatlara görə Oğuz dastanında keçən rəvayətlərdən birində qumuqlar Oğuz xan zamanında Dərbənddə mühafizə olunan qıpçaqların bir boyu kimi göstərilir. Türk dil ailəsinə mənsub olan qumuq dili qıpçaq qoluna aiddir və qıpçaqca olmaqla rəğmən eyni zamanda Oğuzcaya da ən yaxın dillərdən biridir. Ana bilim tanışıbız, aşıbız, uğub olsa qoşumuzdur qaşıbız. Ana çıraqsın, ana havasın, axıra qutla, ana qatayalsan, ana yarıqsan. Ana sen aysan, dünyada insan ana bulan baysan. XVII əsrdən etibarən Rusiyanın Qafqaza doğru meyilləndiyi bir zamanda Səfəvilər və Kumuqlar birləşərək Rusiyaya qarşı mübarizə etmiş və bu mübarizə nəticəsində Rusiyanı Qafqazdan sıxışdırmağı bacarmışdılar. Onların Rusiyaya tabi edilməsi 1723-cü ildə Pyotrun Dərbənd Dağıstan ərazisini tutması ilə başladı və bu proses 1813-cü ildə imzalanmış Gülüstan sülh müqaviləsi ilə başa çatdı və tamamilə Kumuqlar Rusiyaya tabi edilmiş oldu. Sonrakı tarixi dönəmdə istər Osmanlı, istərsə də Qacar dövlətinin zəifliyindən istifadə edilərək Qafqaza daxil olmaqla bütün bu coğrafiya işğal olunmuşdur və 1828-ci il Türkmənçay antlaşması, 1829-cu il Ədirnə antlaşmalarından sonra Osmanlı və Qacar dövləti bütövlükdə Qafqazdan çəkilmiş və 1867-ci ildə Qafqazın işğalı başa çatmışdır. Qumuqların ilk yazarı Yurtçu Qazaq dediyimiz 1830 və 1879-cu illərində yaşamış olan şairi göstərə bilərik ki, o zamana qədər Qumuqlar daha çox öz yazılarını Osmanlı və Azərbaycan türkçəsində yazırdılar. Bizim Qumuq folklor bütün türk millətlərinin folkloruna girir. Bizim Qumuq folklorumuz bütün türk folklorunun ayrılmaz bir hissəsidir, əksidir. Yəni, ümum türk folklorunu Qumuq folklorundan ayrı təsəvvür etmək olmaz. Mən sizə Qumuq folkloru haqqında bir neçə kəlmə demək istəyirəm. Atalardan biz Qumuqlara qalan bir çox adət və ənənələr var. Göytürk inancları olaraq, əvvəllər biz Qumuq türklərində də aya, günəşə sitayiş olunub, sonralar tək Allahlılıq meydana gəlib. Qeyd edə bilərəm ki, su, yer, göy, torpaq, təbiətlə bağlı bizim bir çox adət ənənələrimiz var. Bizlərin Allaha müraciətlə deyilən qədim deyimlərimiz var. Assay, hossay kimi deyimlərimiz də belə diləklərimizdəndir. Allahlığa tiləyən bir adətimiz var bizim. Qumuqlar digər türk xalqlarına nisbətən öz rəqsləri ilə fərqlənirlər və bir qumuq rəqs edəcəksə, siz onu qırağdan izləyəcəksinizsə, onun türk olduğunu anlamazsınız. Yəni, tipik bir qafqazlı olduğunu başa düşəcəksiniz. Rəqslərlə ön plana çıxırlar, çox gözəl rəqs etmə qabiliyyətləri var, gözəl rəqs edirlər və onların folkloru da olduqca zəngindir, mədəni türk xalqlarından biridir. Bizim ümumi mənəvi dəyərlərimiz çoxdur. Həm mədəniyyətimizdə, həm şeirimizdə, həm folklorumuzda, şifahi xalq ədəbiyyatımızda. Bizdə belə bir şeir var, gün çıx, gün çıx, kəhər atı min çıx. Qumuqlar da bunu deyir. Gün balqıb götürülüb, çəçxan nürün tav tüzgi, görünə dörd təyaqda yəp yaşıl avlaq gözgi. Özəllər oynab ağa, yilən yemək burulub, bağ-bağçalar bezəngin, yanı kuyda qurulub.
Yağmurlar yağsa, ümumiyyətlə qumuqların bu günə gəlib çatan adət-ənənələrinin kökü göy türklərə gedib çıxır. Bütün bu adətlərimiz şifahi və yazılı ədəbiyyatımızda da öz əksini tapıb. Bunlar təkcə biz qumuqlara aid deyil, yaxın qonşularımız olan azərbaycanlılarda da geniş yayılıb. Biz qumuqlarda fəsillə bağlı olan belə deyimlər var. Günçıq, günçıq, ərəv qızı. Məsələn, günçıq, günçıq, gözəl qızı alçıq deyimi qış fəsli ilə bağlıdır. Deyimlərimizlə, adət-ənənələrimizlə bağlı hissləri tərənnüm etmək üçün poeziyamızda, şifahi xalq ədəbiyyatımızda dördlüklər deyilən şeir növlərindən istifadə olunub. Əskerilən zat, onlarda bir başqa türlü, amma şo, onun mənasını verən dördlüklər onlarda da var. Biz kumuqların şifahi xalq ədəbiyyatına əgər biz belə ekskursiya etsək, görərük ki, ümumi türk dünyasına aid olan qəhrəmanlar onlarda var. Kitab Dədə Qorqud qumuqların da kitabı hesab olunur. Bu şifahi xalq ədəbiyyatı nümunəsi qumuq dilində də deyilir, qəbul olunub, öyrənilir. Bundan əlavə isə əlbəttə ki, qumuqların deyimləri, atalar sözləri, tapmacaları, oyunları ümumi türk dünyasının bir hissəsidir. Yaşıl yazbaş, sarı yaz, gökşe maral, gözünle yerini, karnı görüne, gök çivara yüzünle, gök çadıra giyenle, gök bulutlar baralar, buyruğunu gütmeye, gök denizini üstüne, sulu, tuzlu sular içmeye, çıkıp sağat tileme, gök madaray kızlardan, gök tengirim, yazıksın, yerini qarının qıynama, qoy tavlanı, taşlanı, qoq kapotlar giyməyi. Buna şo gitcini o zatda aytılar. Folklorumuzda təbiətin oyanışı ilə bağlı müxtəlif ənənələr yer alıb. Tarlalarda alaq otlarının yığılıb tonqal şəkildə toplanaraq yandırılması və arzu dilək tutaraq həmin odun üzərindən tullanmaq. Qıpçaq qumuqlarında bu gün də qorunub saxlanır. Mənim anam danışardı, qızı bəyənməkdən ötürü qış zamanı qarğıdalı təmizləyirlər. Qarğıdalını təmizləyən zaman iməciliklər edirmişlər. İməciliyi hansı evlərdə keçirmişlər? Bir adamın evinə yığışırmışlar və orada iməcilik edib qarğıdalını təmizləmək lazımdır. Və bu təmizləyən zamanı deyir, müxtəlif mahnılar deyilərdi, tapmacalar, oyunlar keçirilərdi və oğlanlar qızları bəyənərdi. Və yaxud da ki, nişanlı oğlanla qız həmən yerdə iməciliyə gələrdilər ki, söhbətləşsinlər. Əlbəttə ki, bütün bunlar hamısı biz qumuqların folklorunun, şifahi xalq ədəbiyyatının tərkib hissəsidir. Geyimlərimizə gəldikdə isə tastar deyilən baş örtüyü var və əldə toxunan ancaq qumuqlara aid bir saç örpəyidir. Xüsusi iplərlə hazırlanır və xüsusi bayramlarda geyilir bu. Yəni ki, toylarda, hansısa mərasimlərdə geyilir. Qadınlar az ondan istifadə edirlər, amma o sənət bu gündə yaşayır. Qumuqların əlbəttə ki, xalçaçılıq, dulusçuluq, sonra misgərlik, bütün bunlar hamısı bu gündə yaşamaqdadır. Pendir, ağartılar, qurudulmuş qaxac ətlər bunlarla zəngin bir mətbəxtdir və bu, əlbəttə ki, heyvandarlıqla əlaqədardır. Tarixən Azərbaycanda qumuqlara həmişə isti münasibət göstərilib və Qarabağın xanımı Natəvanın həyat yoldaşı da qumuq millətindən olub. Bu, onu göstərir ki, bizim tariximiz və tarixi ənənələrimiz millətin daxilən mənəvi yaxınlığı çox qədimdir. Qumuqlar tarixin müxtəlif dövrlərində fərqləniblər.
müxtəlif şəxsiyyətləri olub. Ən maraqlı şəxsiyyətlərindən biri də azərbaycanlılarla Kumukların ortaq şəxsiyyəti Rəşid xan Qaplanovdur. Rəşid xan Qaplanov Azərbaycan Xalq Cümhuriyyəti 4-cü Hökumət Kabinetinin Dini Etiqad və Maarif Naziri olmuşdur. Və özü də Dağıstan Kumukudur. Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasında, bu dövlətin mövcud olmasında və müəyyən fərmanların, sərəncamların, qanunların qəbul edilməsində, imzalanmasında mühüm rola malik olmuş bir şəxsiyyətdir. Ən böyük parlaq şəxsiyyətlərindən biri, bu millətin nümayəndələrindən biri Qumuq Şamxallarıdır, Tarkovskilər tayfasıdır, nəslidir. Bu, Əli Mixtı Kulinskidir, Arseni Tarkovskinin oğlu olub və bu insan dünya kinematografiyasında böyük iz qoymuş bir insandır, böyük bir rejissor olmuşdur. Mən həmişə bunlarla fəxr etmişəm və həmişə bunların fotoları mənim yanımda olur. Çünki mən bu məhəbbəti özümdə daima saxlayıram, əbədi olaraq özümdə daşıyıram. XX əsrin əvvəllərində Azərbaycanda neft bumu olan dövrdə Azərbaycan iş adamları, Nağıyevlər, Əsədullayevlər, Tağıyev, bunlar Dağıstana böyük yatırımlar etmişlər və əsasən qumuqların yaşadığı yerlərdə, şəhərlərdə böyük tikillər etmişlər. Dərbəndlə Dağıstanı yada salırıq həmişə, çünki orada azərbaycanlılar, tərəkəmələr bunlarla. Amma isə biraz dərinə keçib, biraz da şimala biz hərəkət eləsək, görərik ki, bu günləri Maxaçqalada, Əncə şəhərində Qumuqlar tarixən aparıcı rol oynamışlar və burada azərbaycanlıların da ora yatırımı qumuqlarla əlaqədar olub. Yəni, iş birlikləri qumuqlarla birlikdə olub. Bizim əslimiz Buynaks şəhərindəndir. Yaxın keçmişdə bu şəhərin adı Temirxan Şura olub. Temirxan Şura şəhərində bu günləri də görərik ki, orada Əsədullayev evləri, azərbaycanlıların tikdirdiyi kərvansaraylar olub, məscidlər olub, orada kerosin zavodu olub. Bildiyim qədər bizim ailə bura uzun illər əvvəl köçüb. O zaman babam Zaqafqaziya dairəsində çalışan polkovnik rütbəli hərbi həkim idi. Bizim köçmə səbəbimiz də babamın təyinatla bura göndərilməsi ilə əlaqədar olub. Belə bir şəxsin adını çəkə bilərəm mən, Əbdülhəkim İsmayılov. Bu, Sovet İttifaqı qəhrəmanı olan bir insandır. Bu insan Reyistaxa qızıl bayrağı taxan ilk adamlardan biri olub. Uzun müddət bu adamın adı gizli saxlanılıb, icazə verilməyib bu adamın adı çəkilməyə. Çünki Stalin dövründə, Sovet dövründə əlbəttə ki, əsas qəhrəman Rus olmalı idi, İvanov və orada Gürcüdür, Kantariya. Amma bir məşhur bir fotoqrafın rəsmində məlum olub ki, bu adam Qumuq millətinin nümayəndəsidir. Məlum məsələdir ki, Azərbaycanda Qumuqlardan başqa xalqlar da, asaylı xalqlar da yaşayırlar və Qarabağ müharibəsində bu xalqlar birlikdə Azərbaycan ərazi bütövlüyü uğrunda döyüşmüş, qazi və yaxud şəhid olmuşdur. Azərbaycanda çoxsaylı etnik azlıqlar var.